Mərhəmətli və rəhimli Allahın adı ilə bu mövzuda niyyətimiz insanlara dinsiz elmin, elmsiz dinin olmadığını çatdırmaqdır, izah etməkdir. Məsəl üçün, bəzi eşitdiklərimiz, gördüklərimiz dinə qarşı insanda şübhə yaradır və yaxud da elmi dindən üstün tutur. Halbuki, elm və din ikisi də eyni ortaq fikri bildirir. Həmçinin, əgər din adamı, dindar doğru olarsa və yaxud da ki, elm düzgün istiqamətdə olarsa, bu zaman haqq yerini tapacaqdır. Məsəl üçün, bu yaxınlarda bir xütbə dinlədim. Din adamı deyir ki, bir-iki nəfər gəlmiş Peyğəmbərin yanına soruşmuş ki, cənnətdə ya Rəsulallah, insan sidik edəcəkmi? Güya ki, Peyğəmbərimiz də buyurub ki, yox, etməyəcəkdir. Hətta misal gətirmişdir ki, məgər görmürsünüz ki, ana bətnində içən uşaq sidik etmir və beləcə yaşayır. Halbuki bugün müasir elm, tibb sübut edir ki, uşaq ana bətnində içən sidik edir. Hətta bəzən uşağın sünnətində sıxlıq problem yalandıqda uşağı götürmək məcburiyyətində qalınır ki, o sidik edə bilmədiyi üçün. Bu zaman dırnaqarası dindarların sözünü ilə dinə insanın münasibəti dəyişir. Halbuki, əsl dinə, Quran-ı kərimə, Allahın Peyğəmbərə nazil etdiyi kitaba baxdıqda isə görürsən ki, Allah-u Teala İnsan surəsinin 5-6-cı ayələrində cənnətdəki bir kafur adlı çayı, çeşməni vəsf etdikdə bildirir ki, o elə bir çeşmədir ki, elə bulaqdır ki, ondan möminlər içəcəklər və istədikləri yerə də asanlıqla axıdacaqlardır.